Real TV-nin efirində Natiq Nailoğlu və biz hazırda Qaradağ rayonunda yerləşən 13 saylı cəza çəkmə müəssisəsinin önündəyik. Az öncə burdan 41 məhbus azad edildi. Onların adı əf sərəncamına düşmüşdü və dövlət başçısı ötən gün, yəni mayın 24-də Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 100 illiyi münasibətilə əf sərəncamı imzalanmışdı ki, bu sərəncamla da bugün 634 məhbus məhz azadlığa buraxılır. Onların içərisində 39 deməli xarici vətəndaş var və arxada görürsüz deməli hazırda yaxınları, qohumları, məhbusların əfə deməli adı salınmış və əf olunmuş məhbusların hazırda cəza çəkmə müəssisəsindən çıxmasını gözləyirlər. Az öncə burada deməli belə deyək də, çox ürək toxunan görüntülər var idi. Kimi öz övladını gözləyirdi, kimi öz atasını gözləyirdi. Az yaşlı körpələr var idi ki, 4 ildə atasını gözləyirdilər və onlar bu qərarı gözləmədiklərini bildirdilər. Hər halda biz digər cəza çəkmə müəssisələrinə gedirik və orada da görüntüləri sizə təqdim edəcəyik və şərhsiz təqdim edəcəyimiz görüntülər də var, onları da izləyin. Emi! Gəlin, gəlin.